2019-cu ildə 3168 nəfər peşə hazırlıq mərkəzlərinə cəlb olunub. Bunu Reala müsahibəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Peşə Hazırlığı və Sosial Tərəfdaşlarla İş Şöbəsinin müdiri Anar Həsənli bildirdi. Bizə 2020-ci il üçün qarşımıza qoyulan tapşırıq, məqsədlər artıq bu rəqəmin 5000-ə çatdırılmasıdır. Və təbii ki, yenə dediyim kimi, burada söhbət tək belə deyək, kəmiyyətdən yox, həm də keyfiyyətdən gedəcək. Ən son belə deyək, müasir dövrə uyğun, müasir tələbatlara uyğun həm peşələrin, həm də peşə tədris mərkəzlərinin fəaliyyətini qurmağa çalışırıq. Və növbəti illərdə də bir çox Azərbaycan regionlarında da müasir üslubda peşə tədris mərkəzlərinin yaradılması planlaşdırılır. Qeyd edək ki, Dövlət Məşğulluq Xidməti orqanlarının nəzdində müasir tədris texnologiyalarının tətbiqi ilə Bakı, Gəncə, Naxçıvan şəhərlərində və Göyçay rayonunda regional peşə tədrisi mərkəzləri yaradılıb. Peşə tədris mərkəzlərində dərzi, xalçaçı, qənnadçı, aşpaz və digər peşələr üzrə 3 aylıq müddətində kurslar keçirilir. 3 aydan sonra isə kursu uğurla başa vuranlara sertifikatlar verilir.